Ayağı da at ilə Bismillahirrahmanirrahim.
Əvvəllər qeyd edək ki, dünənlərin 16 radələrində yaşadığı mənzildə əvəz hafızı qətlə yetirilib, o öz əmsoğlu tərəfindən qətlə yetirilmişdir. Belə ki, əmsoğlu onun boyun nahiyəsindən bıçaq zərbəsi ilə boynun bir hissəsini, sol hissəsini kəsərək qətlə yetirib və sonradan özü güc orqanlarına polisə təslim olubdur. Bugün isə Əvəz Hafizli öz əzizlərinin yanında, atasının, nənəsinin və əmsinin yanında hazırda dəfn olunur. O, Qobustanın Şıx Qobustan rayonunda dəfn olunur. Hazırda siz onun dəfnini canlı izləyə bilirsiniz. Qeyd edək ki, Əvəz Hafizli ölkədə LGBT fərdlərinin hüquqlarının müdafiəsi ilə məşğul olurdu və eləcə də onu yaşır idi, onların problemlərini işıqlandırırdı. Eləcə də həm vətəndaş şikayətləri, həm aksiyalar və digər hadisələrində işıqlandırılmasında Əvəz Hafizli müəyyə qədər rol olubdur. O, həm Kanal 13, eləcə də Azad Söz internet televiziyaları ilə bizimlə birlikdə əməkdaşlıq edirdi. Ardasa media camiyəsinə 2 ildən biraz çox müddət idi ki, gəlmişdi. O, həmişə evində və eləcə də ailəsində qohumları tərəfindən belə deyək ki, diskriminasiyaya məruz qalırdı. Yəni, necə deyək, hər zaman bu onun LGBT fərdi olduğuna görə öz yaşadığı evlərində eləcə də qohumlar arasında problemlər yaşayırdı və zaman-zaman da evdən çıxıb gedirdi və kirayədə yaşayırdı. Nədənsə elə biz ondan axırıncı dəfə 2-3 gün bundan öncə danışarkən o kirayədə yaşadığı mənzildə idi və nədənsə evlərinə gəlib, öz yaşadığı evlərinə gəlib və öz əmsoğlu tərəfindən isə qətlə yetirilib. Qeyd edək ki, Daxili İşlər Nazirliyi və eləcə də Baş Prokurorluğun birgə bəyanatında qeyd olunur ki, öz əmsoğlu tərəfindən qətlə yetirilən Əvəz Hafizli şəxsi münasibətlər zəminində qətlə yetirilibdir. Amma müəyyən qədər Əvəz Hafizli özündə bildirdiyi qədər, yəni bizə danışdığı qədər o öz ailəsində həmişə problemlər yaşayıb və qəbul o deməli arz olunmaz şəxs kimi hər zaman evdə belə deyək ki, davalara və eləcə də təqiblərə məruz qalıbdır. İstintaqın gedişində müəyyən qədər hər şey məlum olacaq, eləcə də məhkəmə proseslərində. Bizə də görə hərinizə təşəkkür edirik, bizləmə davam edin. Ən son məlumatları Kanal 13 internet televiziyasının Facebook, eləcə də YouTube səhifəsindən ala bilərsiniz. Videonu bəyənib və paylaşmağı unutmayın. Qobustan rayonunda dəfn olundu Əvəz Hafizli öz nənəsinin, eləcə də atasının və əmsinin məzarı yanında.